Hər vaxtınız xeyir. Son xəbəri sizin nəzərinizə çatdırıram. Belə ki, sülh məramlılarımızı gətirən təyyarə artıq Türkiyədədir. Təyyarə bir neçə dəqiqə əvvəl paytaxt Ankarada havalimanına inib. Xatırladaq ki, Əfqanistan İslam Respublikasının Kabil Beynəlxalq Havalimanında xidməti vəzifələrini yerinə yetirən 120 nəfərdən ibarət Azərbaycan sülh məramlısı tam heyətdə avqustun 26-sında gecə saat 1 radələrində bu ölkədən çıxarılıb. Müdafiə Nazirliyindən verilən məlumata görə, hazırda sülh məramlılarımız və onlara məxsus silah hərbi əmlak hava yolu ilə Ankara şəhərinə daşınıb. Qısa müddətdə hərbi qulluqçularımızın vətənə qayıdışı planlaşdırılır.